İndiki davam edici zaman və indiki sadə zamanın başqa bir fərqi, indiki davam edici zaman hərəkətin qısa bir müddət ərzində baş verdiyini bildirir. Müvəqqəti baş verən hərəkətləri bildirir. Amma indiki sadə zaman isə hərəkətin uzun müddət ərzində baş verdiyini bildirir. Cümlələrə baxaq. İndiki davam edici zaman: I am living with some my friends until I find a place of my own. Mən özümə yer tapana qədər dostlarım bəziləri ilə yaşayıram. İndiki sadə zamanda: My parents live in London. Mənim valideynlərim Londonda yaşayır. They have lived there all their lives. Onlar bütün həyatını orada yaşayıblar. Başqa bir cümlə indiki davam edici zamanda: You are working hard today. Sən bugün çox işləyirsən. İndiki sadə zamanda isə: He works hard most of the time. John isn't lazy. John tənbəl deyil. He works hard most of the time. O vaxtının çox hissəsini işləyir.